Region Ligasında 3-cü dövrəyə başlanılıb. Şimal-Qərb regionu üzrə Qərb zonasında 7-ci tur çərçivəsində Şəmkir Mingəçevirin energetik komandası ilə qarşılaşıb. Yerli Olimpiya İdman kompleksində keçirilən oyun 4 komandanın çıxış etdiyi qrupun mərkəzi görüşü olub. Səfər maçıyla turnir cədvəlinin lideri kimi gələn qonaqlar məğlubiyyətə üzülərək ilk pilləni qırmızı ağlara təhvil veriblər. Gərgin mübarizə şəraitində keçən oyun 3-2 hesabı ilə nəticələnib. Şəmkirdən Qeyrət Qəmbərov, Kənan Qocayev və Tural Vəlizadə fərqləniblər. Hesaba turunda keçirilməli olan Xəmsə Göyəzən oyunu yağışlı hava şəraitinə görə təxirə salınıb. Region Liqasında növbəti tur martın 31 aprelin 1-i tarixlərində keçiriləcək. Bir az mübarizə palçıqlı olduğuna görə əziyyət çəkdik. Amma sonda yenə də olsa qələbə çalan tərəf biz olduq. İlk öncə mən bütün tamaşa eləyən bütün azərkeşlərə sağ olun deyirəm ki, onlar bizə dəstək oldu. Əlavə ruh olaraq özümüzə güvəndik, oyunu qalib gəldik. Bundan sonraki oyunlarımıza da bütün komandaya uğurlar arz edirəm. İnşallah sağlıq olsun. Qrupdan çıxarıq, gedərik, Bakıda yarışlar davam elətdirərik.